Eğitim neyle bağlı gelmiştiniz? Dükkanım şu an tek katlanam, evde kiraya kalıram. Dükkanım şu an maçta 20 gündür. Evveller ne işliydiniz? Hatta olsa işliyordum, restoranda işliyordum, uşağımı dolandırırdım, kiraya verirdim. İki tane körp uşağım var, biri 4 yaşında, biri 6 yaşında. Evde altından ölürler. Tek katlanam. Hiç kimim yoktu. Kime müracaat edeyim? Bir tane kör atam var. Hangi devlete müracaat edeyim? Kime diyeyim derdi bir uşağım öleceği altından evde. Sabahtan dediler 50 kilogram çekmişsiniz olan. Hardan yalan da hardan vereceğiler. Hardan. Madem bırakırlar içeri. Bırakırlar gönülde bırakırlar içeri. Kimin derdine dermandılar. Benim internetim var. Benim internetim olsa. Hani oturup online evde iş görürüm değil mi? Bilirler onlar kime verirler yardımı. Ben kimi insana vermirler. Benim ikinin uşağım ölür atırlar evde. Ben uşağımı virüsten yok atıldım dediğine. Ben uşağımı evime yazdırmak istedim ki bana yardım versinler. Ne söyleyeyim? Ben iki uşağım öldüm. Bu devlet bana alacağı neye göre ki ben uşağım evde atıldan ölüm. Kime müracaat edeyim? Çağırdılar da bildirin de. De. Bir dakika, bir dakika. Açtılar kapını, açtılar abi. Vaziyet. Lütfen bu kanımı dinleyin. Bu. Lütfen. Evde iki körpəsi ağırdı, yemeği yoktu. Vəziyyəti çok ağırdı. Adınız nədir xanım? Siz olmasınız məşğul mərkəzində Qumqay şəhərində? Qumqay şəhərində. Ümumiyyətlə bizim məşğul mərkəzində müraciət edirik. Yox, bilmirəm, xəbərim yox, bilirəm. Sonuncu iş yerinde sana olur. İş yerinizi bu virüsle bağlı etir misiniz? Yoksa ilave ondan kabak işleyebilirsiniz? Yok, öyle bir ağır işlerde işleyebilirim. Bir de ben şimdi ben işleyebilmiyorum. Bakın ben 8 yaşım. Sonuncu iş yerinde sana olur. Harada işleyebilirsiniz. Sonuncu iş yerim kalması sakında işleyebilirim. Hele böyle 3-4 gün geçtim, onu bağlamak sakın kaldım. Yani hal hazırda siz bir neçe vakti de işleyebilirsiniz. Değil mi? Ben size böyle mesela söylüyorum ki siz elektron portalda qeydiyyatdan keçəsiz məşğulluq mərkəzində. Ay yoldaş, başa düşürəm, mənim internetim yox, mənim kompüterim yox, mənim ondan başım çıxmır. Mən o necə keçim internetdən? Yaxşı, siz deyin mənə bilmək. O qədər də problemli bir məsələ deyil, orada sadəcə bir dəqiqəlik vaxt lazımdır ki, siz elektron şəkildə məşğulluq mərkəzində. Vətəndaş deyil, maddiyyatı yoxdur, interneti yox. Kompüteri var ki, bunu həyata keçirsin. En azın sizdə bir növbətçilər olar ki, insanlar gəlsin onu burada kömək eləsinlər. Virusla bağlı biz de vatandaş kabulünü tamamıyla dayandırmışız. Ancak elektron şekilde, ancak distansiyel şekilde, qeydiyyatda, diğer meselelerde, telefon nömrələrimiz var, e-mail adresimiz var, vatandaşlar hamısı yazılı müraciət edilir, telefonla zəng edirlər. Biz o xidmətləri göstəririk, ancak distansiyel şekilde. Müəllim, özür istəyirəm, sizi başa düşürük, bunların hamısını. Bu vatandaş qeyd edir ki, bu hal hazırda evinə bir şey yapamaz, evde iki körpəsi acından öləcək. Vətəndaş bu məsələlərlə bağlı iş yerini itirib, mən belə qəbul edirəm. Karantinlə bağlı iş yerini itirib, vətəndaş uzun müddətdir mən orada işləyirəm. Nə uzun müddətdir? Mən bir iki təzə girmişdim kalbası sıxını, işə girmək üçün, karantin oldu, sonra qayda girir. Hapşoran yerine hal giriş olmadı. Hal hazırda, tədbirlər planı hazırlanıb, işsiz şəxslərə də, iş yerini, bak, bu vəziyyətlə bağlı iş yerini itirənlərə də bağlı. Tədbirlər planı hazırlanır, yaxın günlərdə istimaiyyətində açıqlanacaq, mətbuatı da açıqlanacaq. Biz karantin rejimini pozmamalıyıq, bir balaca səbir etməliyik. Nə gəlsə, bu uşaqlar mövrəcində, 20 gündür mən evim içində. Mən onu qəbul edirəm, indi. Bilirsiniz necədir, bu dəqiqə bu böhran dünyada var. Bu məsələ təkcə Sumqayıt şəhərimizdə deyil, təkcə bizim respublikamızda deyil, qitəmizdə deyil, materiyalımızda deyil, bütün dünyanı zəngin alır. Başa düşürəm, televizora da baxıram, mən uşaq deyiləm, amma mənim iki dənə körpəm, mən cəhənnəmə, mən aclığa dözəməm, mənim iki körpəm var, biri 4 yaşında, biri 6 yaşında. Bu gün vətəndaşlar da bir-birinə kömək edir. Bir qısa bir müddət ərzində bir-birimizə kömək olmaq, dəstək olmaq şərti ilə bu vəziyyətdən çıxır. Mən bu vaxta cəhət dövlətin müraciət eləməmişəm. Mən öz özümü gedib işləyib uşağımı dolandırmışam. Nə sosial yardım alıram, nə bir yerdən gəlirim var. Heç bir yerdən gəlirim yoxdur mənə. 170 maaş kirayə verirəm. Nəcə bir indiyə qədər sosial yardım üçün müraciət etməmişsiniz? Eləmişəm, elə bir sənəddə çıxardırlar ortalığa ki, mən onu tək zorunda mən qabıb çıxardım. Bu gün artıq sizin sosial yardım etmək müraciətiniz də belə çatmalıdır. İlk olmasa tək adamdır da, bir çörək almaq üçün özünüz insan olaraq kömək eləyin. Onu biz eləyəcəyik. Mən indi deyərəm, kömək eləyərik insan olaraq. Allah köməyiniz olsun. Vətəndaş deyir ki,
Elə çörək aparmasam, uşaqlarım acından öləcək. Durub Avropa dünyanı danışırıq. Videolarımızı vaxtında izləmək üçün kanalımıza abunə olmağı unutmayın.